Bismillahirrahmanirrahim. Bağışlayan, rəhm eləyən, mərhəmətli, mehriban Allahın adı ilə başlayıram. Həm də aləmlərin Rəbbi olan Allaha məxsusdur. Ər-Rəhman, Ər-Rəhim Allahın adlarından, sifətlərindən biridir. Allah qiyamət günün sahibi, qiyamət günün padişahıdır. Bugünkü günlərə xatir artıq Ramazan ayının son günlərini yaşayırıq. Allah ibadətlərimizi, itayətlərimizi qəbul eləsin. Dünyasını dəyişən şəhidlərimizə rəhmət, yaralı qazilərimizə Allah şəfa versin inşallah. Və bu ayın feyzindən, gözəlliyindən, bərəkətindən sizləri, bizləri ayrı salmasın. Şəriətimizdə bir neçə maddələr var. Onlardan da biri fitrə zəkatının şərtləridir. Fitrə zəkatının şərtlərindən biri də budur ki, insanın aqil olması, ağıllı olması, insanın həddi-buluğa çatması, insanın huysuz olmaması, insanın yoxsul olmaması, insanın qul olmaması və bunlar da fitrə zəkatının hökmlərindən, şərtlərindən, qaydalarından biridir. Və şəriətimiz buyurur, əgər bu deyilən xüsusiyyətlər fitr bayramı axşamı, qurubdan qabaq, günəş batmamışdan qabaq insan üçün gerçəkləşərsə, şəriətimiz buyurur ki, dəli insan ağıllanarsa, uşaq həddi-buluğa çatarsa, yoxsul varlanarsa, şəriətimiz deyir ki, həmən insanların boynuna artıq fitrə zəkatını vermək vacib olur. Həmçinin vacib ehtiyatı əsasən fitr bayramı axşamı, günəş batmamışdan qurub çağı ilə zühr çağı arasında bu deyilən xüsusiyyətlər baş verərsə, yenə də şəriətimiz buyurur ki, həmən insanlara fitrə zəkatı vermək vacib olur. Amma fitrə zəkatının verilməsində müsəlman olmaq şərt deyil. Hətta dində olmayan insan da fitrə zəkatı verə bilər. Və yaxud da şəriətimiz buyurur ki, hətta dində olmayan insan fitr bayramı axşamı, qurubdan sonra, günəş batandan sonra müsəlman olarsa, artıq fitrə zəkatı vermək onun boynundan götürülür. Və bir də insanları düşündürən suallardan biri də, fitr bayramı axşamı qonağın fitrəsinin ev sahibinin üzərinə düşməsi yoxsa qonağın öz öhdəsinə düşməsidir. Yəni bu suallar insanları düşündürür. Bir məsələni qeyd eləmək lazımdır ki, hətta evə gələn qonağın fitrə zəkatı ev sahibinin üzərinə düşür. Tutaq ki, ev sahibi qonağın bütün məişət işlərini təmin eləyir, onun qidalanmasını, yatmağını, qalmağını, istirahətini təmin etsə belə, yenə də fitrə zəkatı ev sahibinin üzərinə düşür. Ancaq bir məsələ var, istisna bir məsələ var. Əgər iftar süfrəsi üçün qonaq dəvət olubsa, onda bu qonaq artıq gecələməyən qonaq və yemək yiyən qonaq hesab olunmur. Sadəcə iftar süfrəsi üçün dəvət olunduğuna görə onun fitrə zəkatı ev sahibinin üzərinə deyil, qonağın üzərinə düşür, şəriətimiz buyurur. Hətta fitrə zəkatının verilməsində əgər ana bətinində uşaq, ana bətinində olan uşağa fitrə zəkatı düşmür. Sadəcə olaraq fitr bayramı axşamı günəş batmamışdan əvvəl dünyaya gələrsə, fitrə zəkatı onun boyuna düşür. Hətta günəş batandan sonra belə dünyaya gəlsə, külfət hesab olunsa, yenə də şəriətimiz buyurur ki, lazım ehtiyatı əsasən yaxşı olar ki, fitrə zəkatı verilsin. Və bir də şəriətimiz buyurur ki, fitrə zəkatının verilməsində yaxşı olar ki, səyyid öz fitrəsini, zəkatını səyyidə versin. Tutaq ki, fitr bayramı axşamı bayram namazını qılmaq istəyən insan yaxşı olar ki, hətta bayram axşamı fitrə zəkatını ayırsın. Əgər yox, bayram namazına getmək niyyəti yoxdursa, namazı qılmaq niyyəti yoxdursa, onda şəriətimiz buyurur ki, fitrə zəkatını zöhr namazına qədər bunu təxirə sala bilər. Allah dualarımızı qəbul etsin və bu ayda edilən ibadətləri, tutulan oruclarımızı Allah qəbul etsin inşallah. Əssalamu aleykum, rəhmətullahi və bərəkatuhu.